Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində 119 yolunda belə bir 4 otaqlı həyət ev satılır. Evin həyətinə 2 dənə rahat maşın girir. Ev kupçalıdır. Yəni evin zirzəmisi var. Həyətdə su krantı qoyulub. Yəni trap qoyulub. Daş da döşənir. Girəcəyə qədər 5 daş hündürlüyündə tikilib. 2 mərtəbəlidir. 4 dənə otaq ibarətdir. Birinci mərtəbədə bir otaq sanitar qovşağı mətbəxdir. Bu bir otaqdır. Döşəməsi laminatdır. Kondisionerlər qoyulub. Bu mətbəxidir. Ev daşdan tikilib. Bu sanitar qovşağıdır. Biz daxil oluruq ikinci mərtəbəyə. İkinci mərtəbədə bir sanitar qovşağıdır. 3 dənə otaq var. Bu ikinci otaqdır. Bunun lampuskası yanır. Yəni qaranlığı görsəniz. Bu üçüncü otaqdır. Bu da dördüncü otaqdır. Yəni otaqdan eyvana yolu var. Bu eyvanıdır. Bu da dediyim kimi dördüncü otaqdır. 3 otaq, bir sanitar qovşağı ikinci mərtəbədə, bir otaq, bir mətbəx, bir sanitar qovşağı birinci mərtəbədə. Qupçalıdır. Qiymət 100 min manatdır. Endirim olacaq. Diqqətinizə çox sağ olun. Kanala abunə olmayı unutmayın.